Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidməti rəisinin köməkçisi Daxili Xidmət Polkovniki Zahir Mirzəyevin cinayət işi üzrə ibtidai istintaq başa çatıb. Biqaz bizim media istinadən xəbər verir ki, Zahir Mirzəyevin cinayət işi üzrə iki qadın zərər çəkmiş qismində tanınıb. Cinayət işi baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib və hakim Məhəmməd Əkbərovun icraatına verilib. Məhkəmənin hazırlıq iclasının vaxtı hələ müəyyən edilməyib. Qeyd edək ki, Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidməti rəisinin köməkçisi Daxili Xidmət Polkovniki Zahir Mirzəyev xidməti kompüterinə xüsusi proqram vasitəsilə video və foto çəkiliş həyata keçirmək üçün gizli kamera quraşdırmış, xidməti və s. asılılıqlarından yararlanaraq cinsi ehtirasını təmin etmək kimi çirkin şəxsi niyyətlə qadınlara 2013-cü ildən başlamaqla 2019-cu ilin sonuna dək iş otağında cinsi əlaqə və digər formalarda intim münasibətdə olarkən video və foto çəkilişlər aparıb. Hazırlanmış qanunsuz pornografik materialların 2022-ci ilin avqust ayında internet şəbəkələrində yayılmasına səbəb olub. Araşdırmalarla Zahir Mirzəyevin səlahiyyət hüdudlarından açıq-aşkar surətdə kənara çıxaraq cinayət xarakterli əməlləri ilə həmin şəxslərin hüquq və qanunu manevrələrinə habelə Fövqəladə Hallar Nazirliyinin işgüzar nüfuzuna ciddi xələl gətirərək ağır nəticələrə səbəb olmasına əsaslı şübhələr müəyyən edilib. Onun barəsində Cinayət Məcəlləsinin 150.2.1, 242 və 309.2-ci maddəsi ilə ittiham elan edilib.